illərdir televiziya sahəsində külünk vuran, öz dəsti xətti və qələmi ilə sayılıb seçilən AzTV, AYNES, AYRBİ, MTV Azərbaycan kimi kanalların baş redaktoru olmuş Mintac Elsevər, aparıcı Müsalə Əlizadənin hərbiçi qardaşının vəfat etməsi ilə bağlı yazdığı status oxuyanları gözyaşlarına boğub. Telejurnalist aparıcı həmkarına qadın həmrəyliyi göstərərək dəstək olub, ürək və düşüncələrini paylaşdığı statusunda əks olunub. Müsalə, sizinlə şəxsən tanış deyilik. Bəlkə düşüncələrimiz ya da baxışlarımız da fərqlidir. Amma bəzən insanların taliyi özlərindən xəbərsiz eyniləşir, oxşar olur. Və bu hal daha çox taliyin təkəri mizandan kənara çıxanda baş verir. Adamlar fərqli, dərdləri eyni olur. Yaşadığımdan bilirəm. Qardaşınızın itkisi qəlbimdəki yaranın qaysağını qopardı. İçinizdəki təlatümün sizi necə viran etdiyini duya bilirəm. Ruhunuzdakı sarsıntını ruhumda hiss edirəm. Toxtayın deyəcəm, amma indi bunun sizə faydası olmayacaq bilirəm. Təəssüf və üzüntümü çatdırıram. Biz zaman və ölüm qarşısında acizik. Amma zaman həm də ən böyük, güclü məlhəmdir yaraya. Özünüzü zamana əmanət edin, əzizim. Bəlkə doğrudan da bir gün onlarla haradasa görüşəcəyik. Axı belə bitə bilməz insan ömrü. Tanrıya əmanət olun, əzizim.